Mən sizə bir şey deyim. Var xırda cinayətkarlar, var böyük cinayətkarlar. O Şəkidə bir hadisə olmuşdu. O vaxtı Abaxeys deyirdilər. Bu dükanlarda otururdular. Bu müştəri gəlirdi. Nəsə almaq istəyəndə pulun qalığını qaytarmayanda satıcını götürüb rəsmiləşdirib məsuliyyətə alırdılar. Şəkidə birini bu cür məsuliyyətə alıblar ki, sən müştəriyə 10 qəpik qaytarmalı idin, qaytarmamısan. Götürüb ona görə məsuliyyət alıb veriblər məhkəməyə, özünü də həbs eləyiblər. Bunun atası gedib hakimlə danışıb, öz maşınını aparıb satıb, hakimə 10 min aparıb pul verib ki, indi bu uşağı buraxsın. Hakim məhkəmənin sonunda bu uşağa son söz verir ki, dur bala görək nə deyə bilərsən, son sözünü denən. Deyir yoldaş hakim, mən nə son söz deyəcəm? 10 min hakimi göstərir, deyir 10 min alan, 10 qəpik alana hökm çıxardır. İndi yenə deyirəm ki, cinayətdən heç kəs sığortalanmayıb. Heç kəs də mələk deyil. Heç bir prokuror, heç bir hakim, heç bir nazir, heç biri mələk deyil. Yəni bu elə adamlar var ki, elə vəzifədə olan adamlar var ki, hər gün cinayət eləyir. Hər gün qrup halında rüşvət almaqla məşğuldur. Amma görürsüz, o hansısa bir oğrunu mühakimə eləyir. Ona görə şübhəli şəxsə də yanaşanda insan kimi yanaşmaq lazımdır. Cinayət eləyib o cəzasını çəkəcək. Amma sən onun şəxsiyyətini təhqir edə bilməzsən. Sən onu alçalda bilməzsən. Sən ona yuxarıdan aşağı baxa bilməzsən. Bəlkə də o kənarda sənin paqonunu söküb hansısa məclisdə sənlə onu böyür-böyrə qoyanda bəlkə də o səndən yaxşı oğlandır. Bəlkə də o səndən sədaqətli insandır. İndi hansısa bir şəraitdə cinayət eləyib. Bu o demək deyil ki, sən ondan yuxarıdan aşağı baxmalısan. Bu o demək deyil ki, sən ilahi bir insansan. Bu o demək deyil ki, sən çox dırnaqarası böyük bir şəxsiyyətsən. Mən sizi tam əmin edirəm. Bu gün məsəl üçün hüquq mühafizə orqanlarından pensiya çıxan adamlar var. Heç onları nə axtarmırlar, nə itirmirlər. Zamanında vəzifələrinə görə hörmət edən adamlar bu gün məclisdə onları görəndə heç salam vermirlər. Çünki nəyə görə artıq o səlahiyyət onlarda yoxdur və onun şəxsiyyəti bir köpüklükdür. Ona görə də şübhəli şəxsə də, təqsirləndirilən şəxsə də daim empati hissi ilə yanaşmaq lazımdır ki, bu insandır. Bu cinayət eləyib öz əməlinə görə cavab verəcək. Amma sən buna kənar bir söz deyə bilməzsən. İkincisi, o qədər insanlar var ki, cinayət eləyib, sonradan islah olunub, cəmiyyət üçün elə yararlı şəxsiyyətə çevriliblər ki, insan ömrü boyu səhv eləyə-eləyə gedirdi. Mənim bir sözüm var, deyirəm səhvsiz adamlar bilirsiniz hardadır? Hamısı qəbirstanlıqdadır. Gedin baxın, bu dəqiqə heç birinin səhvi yoxdur. Çünki onlar insan kimi yaşamır, ölüblər artıq. Yalnız ölmüş adam səhvsiz adamdır. Mən burdan çıxım, bəlkə də nahardan sonra hansısa bir səhv eləyəcəm. Siz burdan çıxın, bəlkə də hansısa bir, bəlkə də cinayət eləyəcəyik. Bəlkə də inzibati pozuntuya yol verəcəyik. Yolda gedirsən, maşın, avtomobil idarə eləyirsən. Qarşına başın telefona qarışar, kimisə vurarsan, həyatdan məhrum eləyərsən. Bəli, sən oldun artıq cinayətkar. Dünənə qədər məsəl üçün sənə müəllim deyirlər, xanım deyirlər. İndi bu gün getdin düşdün barmaqlıq arasına. Bütün taleyin dəyişdi. Və bundan heç kəs sığortalanmayıb. Mən də həmişə deyirəm ki, o vəzifədə olan adamlar, mən indi hüquq fakültəsində də dərs deyirəm. Öz tələbələrimə də deyirəm. Deyirəm, heç vaxt cinayətkara yuxarıdan aşağı baxmayın. Tale elə gətirər ki, siz də gedər onlarla bir cəza çəkmə müəssisəsində cəza çəkərsiniz. Onda sənə deyər ki, müəllim, filan vaxtı mən niyə şəxsiyyətimi təhqir eləyir?